Bakıda UNESCO-nun Ümumdünya İrs Komitəsinin 43-cü sessiyası iyulun 8-də öz işini nominasiyaların təqdimatı ilə davam etdirir. Tədbir açan sessiyanın Təşkilat Komitəsinin sədri Azərbaycanın Mədəniyyət Naziri Əbülfəz Qarayev ötən günlər ərzində keçirilən müzakirələrlə bağlı məlumat verib. Nazir bildirib ki, ötən müddətdə Bakı sessiyasında 29 nominasiya UNESCO-nun siyahısına salınıb. Bununla da UNESCO-nun dünya irs siyahısında yer alan mədəni irs nümunələrinin sayı 1121-ə çatıb. Bildirilib ki, bugün Kenyanın qədim Lamu şəhəri ilə bağlı fayla ediləcək dəyişikliklər müzakirə olunacaq. Bununla bağlı müzakirələrin əvvəldə edildiyi qeyd olunub. Tarixi Yerlər və Abidələr Mühafizəsi Şurasının nümayəndəsi təqdim olunan fayla bağlı hesabat verib, sonra müzakirələr aparılıb. Üzv dövlətlərin nümayəndələri tövsiyə ediblər ki, Kenya bu nominasiyaya düzəlişlər edərək 44-cü sessiyaya yenidən təqdim etsin. Qeyd edək ki, qədim Lamu şəhəri 2001-ci ildən UNESCO-nun dünya irs siyahısında yer alıb. Lakin şəhərlə bağlı ölkənin üzərinə götürdüyü öhdəliklər tam həllini tapmadığından bu məsələyə yenidən baxılması zərurəti yaranıb. Xanım Nağıyeva, Vüsal Vidadoğlu, Ümumət Məmmədov, Azərtac.